İnsanların artıq döyməyə münasibəti dəyişir. Döymənin özünə yox, o döymədə nəyin həkk edildiyinə daha çox önəm verilir. Yəni, keyfiyyətli, səliqəli, sənət sayıla biləcək və özündə mühüm bir mesaj, məna daşıyan döymələr artıq gənclər arasında müsbət qarşılanır. Bir sıra xarici ölkələrdə isə tatu sənəti biznesin ayrıca bir qoluna çevrilib. Məsələn, Amerika Birləşmiş Ştatlarında təxminən 20 mindən çox tatu salonu fəaliyyət göstərir və bu salonlarda müştərilər ildə təxminən 2 milyard dollara yaxın pul xərcləyir. Bəs Azərbaycanda necə? Azərbaycanda da əlbəttə ki, ən müxtəlif tatu salonları fəaliyyət göstərir. Ancaq bunların demək olar ki, hamısı universal döymə xidmətləri təklif edən salonlarda. Bəs əgər turizm ölkəsinə çevrilməkdə olan Azərbaycanda Azərbaycanın milli ornamentlərinin döymə edən tatu salonları açılsa necə olar? Həm yerli insanlara, həm də turistlərə universal tatuları yox, sırf Azərbaycana aid milli ornamentləri, naxışları döymə etdirməyi təklif edən salon diqqət çəkib geniş auditoriya qazana bilər. Və bu biznesin bir maraqlı tərəfi də var ki, Azərbaycanın xaricdən turistlər burada başqa heç yerdə görmədikləri milli Azərbaycan naxışları, ornamentləri ilə döymə etdirib, özləri Azərbaycanı reklam edən canlı reklam billboardlarına çevrilə bilərlər. Bu isə ölkəmizin təbliğində, tanınmasında kiçik də olsa bir addımdır. Bu biznesi yaratmaq üçün isə lazım olan birinci şərt, rəssamlıq bacarığı, istedad və lazım olan avadanlıqları almaq üçün kiçik bir ilkin vəsaitdir. Və onu da unutmaq olmaz ki, döymə xidməti üçün gigiyenik qaydaların və istifadə edilən rənglərin sağlamlıq üçün təhlükəsizliyi qaydalarına da əməl edilməsi və fəaliyyətə başlamaq üçün müvafiq orqanlardan razılıq alınması vacibdir. Reklama gəldikdə isə keyfiyyətli və milli ornamentli tatular əminik ki, özü-özünü reklam edib tatu salonuna yeni müştərilər qazandıracaq. Odur ki, yeni biznes ideyanız uğurlu olsun.